Hər vaxtınız xeyir, Renesans efirdədir. Həftənin mədəni gündəmini təqdim etmək üçün gəldik. Paytaxt Bakıdan və regionlardan xəbərimiz var. Öncə anonslar. Formula 1 yarışları davam edir. Sənət ocaqları xarici qonaqlar üçün xüsusi proqramlar hazırladı. Avtomobillərin yaranma tarixi və avtomobil muzeyləri haqqında nə bilirik? Xüsusi olaraq Renesansda. 4-cü Beynəlxalq Uşaq və Yeniyetmələrin Rəsm Yaradcılığı Festivalı başa çatdı. Saf rənglərin ən yaxşıları bəlli oldu. Müəllimlərin rəngli duyğuları, onlar hansı rəngdədir? Rusiya sənətkarlarının Qafqazın rəssamı adlandırdığı adam kimdir? İrəvan və Dərbənd dram teatrları Lənkərana səfər etdi. Hazırda Bakı küçələrində bolidlərin səsi eşidilir. Ölkəmiz Formula 1 Avropa Grand Prix-sinə ev sahibliyi edir. Bu hadisə mədəni gündəmdən də yan ötmədi. Sənət ocaqları ölkəmizə gələn qonaqlar üçün xüsusi proqramlar hazırlayıblar. Daha ətraflı həftənin ilk süjetində. Bakıda Formula 1 küləyə əsir. Avropa Grand Prix-sini izləmək üçün paytaxta turistlər gəlib. Bəs mədəniyyət mərkəzləri turistləri qarşılamağa hazırdılar mı? İlk olaraq Xalça Müzeyinə yollandıq. Burada turistlərə xalçalarımızın tarixi, inkişafı, növləri ilə tanış olmaq imkanı verilir. Gələn turistlərimiz üçün audiogidlər vasitəsilə 4 dildə Azərbaycan, Rus, İngiliz, Fransız dillərində xalça və xalça məmulatları ümumilikdə muzeyimizdə mövcud olan eksponatlar haqqında ətraflı məlumat verilir. Həmçinin bələdçilərimiz tərəfindən 3 dildə Azərbaycan, Rus, İngiliz dilində muzeyimizdə mövcud olan eksponatlar haqqında turistlərimizə ətraflı məlumat verilir. Xüsusi vurğulamaq istərdim ki, Azərbaycan Xalça Muzeyində Qarabağ otağı mövcuddur ki, o otaq haqqında da və biz müşahidə apararaq ki, gələn turistlərdə də otağın, yəni Qarabağ xalçaları və Qarabağın tərənnüm edən otağımız çox müsbət bir təəssürat oyadır turistlərimizdə. İncəsənət Muzeyinin də qapıları turistlərin üzünə açıqdır. Muzeydə əsrlərlə yaşı olan keçmişimizi, qədimliyimizi təsdiq edən eksponatlar Azərbaycan, Rus, İngilis dillərində təqdim edilir. Azərbaycan incəsənəti Milliliklər boy sərgisi də qonaqlara nümayiş etdirilir. Burada Azərbaycan incəsənəti deməli eramızdan əvvəlki dövrdən başlayaraq bizim müasirimiz olduğumuz dövrə qədər olan bir tarixi əks etdirir. Burada ən birinci biz saxsı qablar üzərində olan naxışlardan, inanclarımızla, bizim ayinlərimizlə, bizim mədəniyyətimizlə, bizim xalqımızın deməli folkloru ilə bağlı olan bütün proses, tarixi proses, bütün incisinət deməli burada öz əksini tapmışdır. Və bu sərgidə biz saxsı qablardan başlayaraq, metaldan başlayaraq, qayəsü təsvirlərdən və daha sonra deməli geyimlər, deməli xalçalar, bədii parçalar, deməli miniatürlər təsvirisinə ta ki, Əzim Əzimzadənin əsərlərində olan Azərbaycan deməli təsviri sənətini biz əks etdiririk. Dünya kinolarını izləmək istəyən qonaqlar üçün Nizami Kino Mərkəzi hansı şərait yaradıb? Filmləri İngilis dilində, Azərbaycan dilində subtitrlərindən nümayişə çıxartmışıq. Yəni filmlər ingiliscə gedir, sadəcə aşağıda subtitrlər Azərbaycancadır. Yəni turistlər gəlib bizim kino mərkəzdə dincəlib film izləyə bilərlər. Mədəniyyət ocaqları ilə yanaşı turizm istirahət mərkəzlərimiz də qonaq qəbul etmək üçün hazırdır. Günay Rafqızı, Şəlalə Ağaşirinova, Salihə Nağıyev, Bakı. Bugün həyatımızın ayrılmaz parçası olan avtomobillər bir vaxtlar sadəcə ideya idi. Avtomobillərin yarandığı gündən bugünə qədər keçdiyi sürətli yola nəzər saldıq. Bəs bu sürətli inkişaf mədəniyyət və incəsənət sahəsində öz əksini necə tapıb? Dünyanın bir çox ölkələrində böyük maraqla qarşılanan, turistlərin əsas ziyarət məkanına çevrilən avtomobil muzeyləri dünya mədəniyyətinin bir parçası hesab olunur. Thank you.
Avtomobil latın və yunan sözlərindən ibarət olub, özü yeriyən deməkdir. İlk dəfə 15-ci əsrdə Leonardo da Vinci öz çertiyoclarında bu qurğunu canlandırmağa çalışıb. 1600-cü ildə Hollandiyalı riyaziyyatçı Simon Stevin külək enerjisi ilə işləyən araba düzəldir. Buna oxşar bir neçə ixtiradan sonra 1885-ci ildə Alman mühəndisi Daimler ilk dəfə olaraq benzinlə işləyən maşın ixtira edir. Avtomobil Mercedes adlı bir xanımın şərəfinə hazırlanır. Getdikcə aristokratların rəmzinə çevrilən özü yeriyənlərə 1887-ci ildə Türk Sultanı Əbdülhəmidin sifarişi ilə akkumulyator, 1895-ci ildə hava dolduran rezin təkər və 1923-cü ildə hidravlik tormoz sistemi tətbiq edilir. Avtomobillər sadəcə nəqliyyat vasitəsi deyil, sosial statusun və incə zövqün simvoludur. Şirkətlərin qarşısında duran başlıca məqsəd hər yeni modelə komfortla yanaşı cəlb edici dizayn verməkdir. 20-ci illərin sonlarında Amerikada avtomobil dizaynının əsası qoyuldu. Həmin vaxtlarda rəssamların əsas məqsədlərindən biri avtomobilin döşəməsini aşağı endirmək və ümumilikdə maşını hündür düzəltməmək idi. Ərzində bütün ideyalar reallaşdı. Hazırda muzeylərdə avtomobillərin formasına, dəyişməsinə baxaraq onların inkişafını izləmək mümkündür. İlk avtomobil muzeyini Edmund 1912-ci ildə Londonda açıb. O 40 avtomobili təqdim edib. Hazırda müxtəlif ölkələrdə bənzər məkanlar görmək mümkündür. Elə qonşu ölkə Türkiyə də bu siyahıya daxildir. Muzeydə nümayiş olunan ən maraqlı eksponatlardan biri 2600 yaşı olan döyüş arabasıdır. Klassik avtomobilləri izləmək üçün Belçikaya gedə bilərsiniz. Burada dünyanın ən böyük klassik avtomobil muzeyi var. Siyahıya isə Fransa ilə davam edirik. Milli Avtomobil Muzeyində təxminən 500 ədəd model var. Bu nümunələr arasında F1 bolidi də yer alır. Müxtəlif illərdə Formula 1 zamanı pilotlara çempionluq qazandıran bolidlər ən dəyərli eksponatlardan hesab olunur. Muzeydə ziyarətçilərə müxtəlif dillərdə məlumatlar da çatdırılır. Günay Rauf qızı, Bakı. Saf rənglərin qalibləri bəlli oldu. 4-cü Beynəlxalq Uşaq və Yeniyetmələrin Rəsm Yaradıcılığı Festivalı başa çatdı. Festivalda ölkəmizlə yanaşı 30-dan çox ölkəni təmsil edən uşaqların minə də işləri nümayiş etdirildi. Nəticələri Renesans təqdim edir. Beynəlxalq Uşaq və Yeniyetmələrin Rəsim Festivalının yekununda qaliblər bir neçə nominasiya üzrə mükafatlandırıldı. Bu ideya dəfələrlə akademiyaya olan müraciətlər əsasında ortaya çıxıb. Bizim yüksək statuslu və professional təşkilatçılığı olan studiyamız var. Burada da beynəlxalq festival keçirmək olar. 2013-cü ildən Misirlə bu iş üzərində çalışmağa başladıq. Bu illər ərzində çox iş görmüşük. Müsabiqədə xarici iştirakçılar üçün qonaq dərəcəsi də tətbiq edilib. Bu fəxri statusa Misir layiq görüldü. İraq Respublikasından iştirak edən uşaqların rəsimlərində qlobal dünyada baş verən hadisələr və İraqın bugünkü durumu əks olunub. İraq nümayəndəsinin 11 yaşlı qızı da festivalda iştirak edirdi. Hansı bir millətin, xalqın incəsənəti yoxdursa, o xalqın yaşamağa belə hüququ yoxdur. Bu, incə hisslərdir. Bu hissləri anlayan, yaşayan və dərk edən insanlar var. Çox xoş təəssüratla ayrıldım sərgidən. I'm really happy that my art came here. İlk dəfə bu festivalın keçirildiyini eşidəndə mənə əsl sürpriz oldu. Düşünürəm ki, festivala təqdim olunan bütün əsərlər möhtəşəmdir. Təxmini 8 şəklimi bura vermişdim. Belə çoxlu əsərlərim var idi. Öncəliklə, mənim rəssam müəllimim Gülay Mehdizadəyə təşəkkür edirəm. Yəni, onun sayəsində bu uğurları qazanıram. Bəli, hiss eləmişdim yəni qalib olacağımı.
Xatırladaq ki, Festival Təhsil Nazirliyi və Rəssamlıq Akademiyasının birgə təşkilatçılığı ilə keçirilib. Sərgilənən əsərlərin satışından əldə olunan gəlir xüsusi qayğıya möhtac uşaqlara ayrılacaq. Günay Rauf qızı, Şəlalə Ağaşirinova, İlkin İlqaroğlu, Bakı. Buraxılışımıza rəngli duyğularla davam edirik. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Rəssamlıq Fakültəsinin müəllimlərinin əsərlərindən ibarət sərgi keçirilib. Bir-birindən fərqli, zövq oxşayan əsərlərdən ibarət sərgi rəngli duyğular adlanır. Bu dəfə tələbələr müəllimlərin əsərlərinin tamaşaçısı oldular. Sərgidə 100-dən çox əsər nümayiş etdirildi. Rəsm, heykəltaraşlıq, qobelin və digər sənət nümunələrini izləyicilər maraqla qarşıladılar. Respublikamızın ən maraqlı sənətkarları orada dərsdir. Təkcə Azərbaycanda deyil, onları dünyanın bir neçə ölkələrində tanıyırlar və onlar doğrudan Azərbaycan mədəniyyəti incəsənət təkcə Bakıda, Azərbaycanda deyil, xaricdə də yaşadılar. Universitetimizin rəssamlıq fakültəsində çalışan tanınmış rəssam müəllimlərimizin sərgisidir. Belə düşündük ki, universitetimiz tərəfindən onlara bir jest eləyək və belə bir gözəl sərgidə onları birləşdirək və geniş auditoriyaya onların işlərini təqdim edək. Sərgimizin adı rəngli duyğulardır. Nə üçün? Çünki hər bir rəssam öz emosiyalarını, öz düşüncələrini rənglərlə ifadə edir. Yəni, hər bir tablo bir rəssamın mənəvi dünyasıdır. Sərgidə Xanlar Əhmədov, Sevda Məmmədova, Ağali İbrahimov, Arif Əziz, Həmzə Abdullayev və başqa rəssamların əsərləri yer aldı. Həmzə Abdullayev iki əsərini təqdim etdi. Labirint rəsmində dünyada baş verən ictimai siyasi hadisələrin yaratdığı mənzərə əks olunub. Axırıncı məhəbbət rəsminin mövzusu isə... Burada deməli, əbədi bir mövzudur, gənclik və qocalıq. Orada bir yaşlı insan təsvir olunur, bir də gənc və gözəl qız. Bu da rəssamlıqda əbədi bir mövzudur. Müəllimlərdən öncə isə Rəssamlar İttifaqında universitetin tələbələrinin sərgisi keçirilib. Günay Rauf qızı, Şəlalə Ağaşirinova, Çingiz Qəniyev, Bakı. Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrında Rənglər, Duyğular, Düşüncələr adlı sərgi keçirilib. Tədbirin əsas məqsədi teatrın gənc və perspektivli rəssamlarının istedadını üzə çıxarmaqdır. Tamaşaçılar rəsim əsərlərini qaleriyada və ya sərgi salonlarında görməyə adət ediblər. Bu dəfə isə rəsimlər fərqli məkanda, teatrın foyesində sərgiləndi. Sərginin burada keçirilməsi təsadüfü deyil. Nümayiş etdirilən əsərlərin müəllifləri arasında rəsim qaleriyasının rəssamları ilə yanaşı, gənc tamaşaçılar teatrında çalışanlar da var. Teatr rəssamı Elşən Sərxanoğlu, Elnur Babayev, Telman Şıxıyev və Şahin Hüseynli müxtəlif mövzularda çəkdikləri rəsimləri tamaşaçılara təqdim etdi. Teatrda sərginin açılması Azərbaycan məkanı üçün yeni bir addımdır. Teatrda ümumiyyətlə mədəniyyət ocaqlarında sərgilərin açılması çox yaxşı olardı. Düşünürəm ki, bu başlanğıcdır və inanıram ki, rəssamlarımızın müxtəlif nəsillərinin təmsil olduğu bu ekspozisiya tamaşaçıların yadında qalacaq. Ümumilikdə Dövlət Rəsim Qalereyasından 8 gənc rəssamın və teatrda çalışan 5 teatr rəssamının əsərlərindən ibarət sərgi təşkil olunur. Ümumilikdə 32 rəsim əsəri nümayiş olunur. Təbii ki, rəsim əsərlərinin nümayiş etdirilməsində də insanların rəsmə və teatra marağını artırmaq məqsədi güdür. Müxtəlif janrlarda işlənmiş 32 rəsim sərgiləndi. Günay Rauf qızı, Şəlalə Ağaşirinova, Məhəmməd Vəliyev, Bakı. Bu əsərlərin müəllifi Əflatun İsrailovdur. 1970-ci ildə Quba rayonunun Rusov kəndində anadan olub. O, 30 ildir peşəkar idmanla məşğuldur. Lakin 2010-cu ildən rəssamlığa başlayıb. Maraqlı məqamlardan biri də odur ki, bir çox beynəlxalq sərgilərin diplom və mükafatlarına layiq görülən fırça ustası rəngkarlıq sənətini heç kimdən öyrənməyib və bu sahədə təhsili yoxdur.
birdən-birə gözləmədiyim bir anda elə bir ki, hansısa bir qüvvə məni çəkməyə vadar etdi. Mən götürüb şəkil çəkdim. Onda özümdə hansısa bir qüvvənin olduğunu, həqiqətən çəkmək lazım olduğunu gördüm. Heç vaxt o haqda, o barədə fikirləşməmişəm ki, mən rəssam olacağım. Bugünkü günümdə də heç ağlıma gəlməzdi ki, mən bəlinci bir əsərlər yaradaram. Rəssam əsasən mənzərə və peyzaj janrında işləyir. O öz əsərlərində Azərbaycan, xüsusən də Qubanın sünkar təbiətini əks etdirir. Gedib oradan, təbiətdən gördüyümü çəkirəm. Belə özümdən yox. Özümdən də çəkə bilərəm, o bir fantaziya olunur. Ancaq təbiətin görüb, təbiəti hiss eləyib, onun gözəlliyini duyub, onun ritmində olub, bələnsə bir əsər yaratmaq mənə daha çox xoşuma gəlir. Əflatun İsrailov dəfələrlə ölkə səviyyəli və beynəlxalq rəsm müsabiqələrində, sərgilərdə yüksək nailiyyətlər qazanıb. Rusiyada Mərkəzi Rəssamlar Evində sərgidə iştirak edən rəngkarın əsərləri böyük maraq və heyranlıqla qarşılanıb. Tanınmış fırça ustaları onu Qafqazın rəssamı adlandırıblar. Həm söhbətimiz hazırda İtaliyada keçiriləcək növbəti sərgiyə hazırlaşır. Hal-hazırda çəkdiyim bir əsər də var. İyulun 23-ü İtaliyada Venesiya şəhərində böyük bir dünya sərgisi olmalıdır. Artıq o sərgiyə seçim Qollandiyada olub. Qollandiyada elə bir ki, 120 rəssamın, bütün dünyadan 120 rəssam seçilib, 250 şey olmalıdır. Həmin 120 rəssamdan da birini mən seçilib. Əflatun İsrailov yaxın zamanlarda Rəssamlar İttifaqına üzv seçiləcək. Dediyinə görə artıq sənədləri qəbul olunub. Qarşıdakı günlərdə İttifaqın vəsiqəsi ona təqdim olunacaq. Coşqun Meydullayev, Murad Əsgərov, Qubadan Renesans üçün. Əməkdaşlarımız Göygöl Uşaq Musiqi Məktəbinin fortepiano ixtisasının 4-cü sinif şagirdi Rasim Yusifovla görüşüb. O, Qara Qarayev adına ilmi ifaçılıq müsabiqəsinin laureatı olub. Onda bildirək ki, Musiqi Məktəbi yeni müsabiqələrə hazırlaşır. Mədəniyyət və Turizm Nazirliyi və Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının birgə təşkilatçılığı ilə aprel ayının 4-dən 18-inə kimi Bakıda Qara Qarayev adına təhlil və ifa edir gənc musiqiçilər 3-cü Respublika elmi ifaçılıq müsabiqəsi keçirilib. Göygöl rayon Aşıq Şəmşir adına Uşaq Musiqi Məktəbinin fortepiano ixtisasının 4-cü sinif şagirdi Rasim Yusifov müsabiqədə iştirak edərək laureat adına layiq görülüb. 14 yaşlı Rasim Yusifov müsabiqədə Qara Qarayev, Pen və digər bəstəkarların əsərlərindən parçalar ifa edib. Həm söhbətimiz tamaşaçılarla yanaşı, müsiflər tərəfindən də alqışlarla qarşılanıb. Elmi ifaçılıq müsabiqəsinin məqsədi Qara Qarayevin yaradıcılığının dərindən öyrənilməsi, təbliği, musiqinin məzmununun əhəmiyyətinin başa düşülməsi, müəllimlərin peşəkar biliklərinin təkmilləşdirilməsindən ibarətdir. Müsabiqədə 3 əsər ifa elədim. Hamısında təbii ki, həyəcan var idi. Əsasən həyəcan təqdim olmadı və yekun konsertdə keçirdim. Təbii ki, bütün uğurlarıma görə öz müəllimimə Süleymanova Yeganiyə borcluyam və dəstəyini görə ailəmə və direktor Nuranə xanıma. Bu, əlbəttə, hamımızı sevindirdi. Bu, həm məktəbimizin uğurudur, həm rayonumuzun uğurudur. Biz çox fəxr edirik ki, bizim məktəbimizdə belə şagirdlər təhsil alır. Ancaq bununla bizim uğurlarımız davamlı oldu. May ayında Bülbül adına xanəndələrin 2-ci Respublika müsabiqəsində məktəbimizin xanəndə ixtisası üzrə şagirdi Hümbətov Sərhad yüksək nəticə göstərərək fəxri fərmanla tərtib olundu. Qeyd edək ki, Göygöl Aşıq Şəmşir adına Uşaq Musiqi Məktəbinin yaradıcı kollektivi yeni müsabiqələrə hazırlaşır. Gülşən Sabitqızı, Mehman Abbaszadə, Ceyhun Dərgahov, Göygöl. Üçün qurtuluş gününə həsr olunan konsert proqramı təşkil olunub. Tədbirin ən maraqlananlarını izləmək üçün Xaçmaza yollanırıq. Xaçmaz şəhərində Milli Qurtuluş gününün 23-cü il dönümünə həsr olunan konsert proqramı təşkil olunub. Bayram şənliyi ötən gün Xaçmaz şəhərində yerləşən Bayraq meydanında baş tutub. Mərasim Xaçmaz şəhər icra hakimiyyəti və RTV-nin birgə təşkilatçılığı ilə keçirilib. Tədbirdə rayon icra hakimiyyətinin rəhbər və struktur bölmələrinin əməkdaşları, hüquq mühafizə orqanları və rayon ictimaiyyəti iştirak edib. Səhir salmış qanadından, zamanlara, zamanlara.
Bayram konsertində populyar müğənnilər iştirak edib. Sənətçilərin bir-birindən fərqli ifaları bayrama rəng qatıb. Meydanı məhəbbətdə gəzər, sən kimi şeydan? Dindinbərə güllər, kimə gün zarə doğuşmuş. Meydanı məhəbbətdə gəzər, sən kimi şeydan? Ölkəmizə, xalqımıza daha bundan da gözəl əminamanlıq, bundan da gözəl günlər arzu edirəm. Ən başlıcası vətənimizə sülh arzu edirəm. Qarabağ problemimiz, məsələmizin həll olunmasını tez bir zamanda arzu edirəm. Mən bütün Xaçmaz əhalisini, bütün insanları təbrik edirəm bu bayram münasibətindən. Konsert proqramını izləməyə gələn rayon sakinləri də Milli Qurtuluş gününü böyük coşku ilə qeyd etdiklərini bildiriblər. Bu bayram uzun ömürlü olsun. Hamıya can sağlığı, uzun ömür, şən və xoşbəxtlik arzulayıram. Arzu edirəm ki, bu bayramı biz Qarabağ torpağımızda keçirək. Bugün biz Milli Qurtuluş günümüzü qeyd edirik. Bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Bir daha onlara mən arzu edərdim ki, Allah Taala onların yolunu həmişə açıq eləsin. Bayramımız mübarək, xalqımız həmişə firavan yaşasın. Bayram şənliyi atəşfəşanlıqla yekunlaşıb. İyun Qurtuluş günü münasibəti ilə İrəvan Dövlət Dram Teatrı regionlarda qastrol səfərində olub. Aran və Cənub bölgəsini əhatə edən səfərin növbəti məkanı Lənkərandır. İrəvan Dövlət Azərbaycan Dram Teatrının truppası Respublikanın cənub bölgəsinə qastrol səfəri edib. Səfər çərçivəsində teatrın truppası Lənkəran Dövlət Dram Teatrının səhnəsində Qurtuluş tamaşası ilə çıxış edib. Əməkdar mədəniyyət işçisi, şair dramaturq, teatrın direktoru İftixar Piriyevin Qurtuluş dastanı tarixi drama əsasında hazırlanan tamaşa 15 iyun Milli Qurtuluş gününə həsr olunub. Bizim hökumət rəhbərliyi erməni millətlərinin tariximizə Milli Qurtuluş günü kimi daxil olan 15 iyun sadəcə təqvim bayramı deyil, böyük ictimai, siyasi və tarixi əhəmiyyətə malik bir gündür. Ümummilli liderimiz Heydər Əliyevin 1993-cü il iyunun 15-də yenidən hakimiyyətə gəlməsi xalqımızın çox əsrlik tarixinə tali yüklü möhtəşəm siyasi hadisə kimi daxil oldu və bu yaşananlar Qurtuluş tamaşası vasitəsilə izləyicilərə təqdim edildi. Ümummilli Heydər Əliyevin xalqımızı parçalanma, başqa dövlətlərin təsiri altına düşmə anlarından xilas günüdür, qurtuluş günüdür. Ona görə hər bir azərbaycanlı üçün bu bayram əzizdir və önəmlidir. Xüsusən də müasir Azərbaycanın, müstəqil Azərbaycanın həyatı üçün, müstəqil azərbaycançılar üçün bu gün, bu bayram çox önəmlidir. Biz də bu bayram münasibəti ilə mənim müəllifi olduğum Qurtuluş əsərini İrəvan Teatrının əzmkar kollektivi ilə tamaşaya hazırladıq. Tamaşaçılar tərəfindən maraqla qarşılanan səhnə əsərində Ulu Öndər Heydər Əliyevin bədii obrazını teatrın direktoru İftixar Piriyev canlandırıb. Bir insanın milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Digər rolları isə əməkdar artist Vaqif Kərimov, aktyorlar Əjdər Zeynalov, Niyamətdin Səfərəliyev, Şəbnəm Cəbrayılova, Ceyhun Əliyev, Əhliman Ərşadlı və Əmirullah Nurullayev ifa ediblər. Dərbənd Azərbaycan Dövlət Dram Teatrının da növbəti dayanacağı Lənkəran oldu. Yaradıcı heyət Əbdürrəhim bəy Haqverdiyevin Aç Hərflər əsəri əsasında hazırlanan tamaşanı təqdim edib.
Dağıstanda fəaliyyət göstərən Dərbənd Azərbaycan Dövlət Dram Teatrı Azərbaycan Respublikasına qastrol səfəri edib. Səfər çərçivəsində teatr truppası ilk olaraq paytaxt Bakıda, ardınca isə Sumqayıt, Şirvan, Biləsuvar, Astara və Lənkəranda Əbdürrəhim bəy Haqverdiyevin Ac Hərflər əsəri əsasında hazırlanan tamaşanı nümayiş etdiriblər. Qastrolun son tamaşası Necəf bəy Vəzirov adına Lənkəran Dövlət Dram Teatrında Lənkəran teatr sevərləri üçün nümayiş olundu. Fərqli üslubda hazırlanan səhnə əsəri haqqında tamaşanın quruluşçu rejissoru, Dərbənd Azərbaycan Dövlət Dram Teatrının baş rejissoru Ərtoğrul Kamalov məlumat verdi. Bildiyiniz Əbdürrəhim bəy Haqverdiyevin Ac Hərflər əsəridir, amma müəyyən dəyişikliklər eləyib, keçmiş zaman və müasir dövrün birləşdirilməsi, fərqli cəhətləri, oxşar cəhətləri bunu göstərməyə çalışdıq. Tamaşadan da fraqmentlərdə gördüyünüz kimi bütün aktyorların geyimlərində də, eyni zamanda görüntülərində də, sifətlərində də o ikilik qədim dövr və müasir dövr hiss olunurdu. Hətta səhnə tərtibatında da biz buna önəmli vermişdik, üstünlük vermişdik. Tamaşanın quruluşçu rəssamı teatrın baş rəssamı Naidə Əlimətovadır. Musiqi tərtibatı isə Dağıstanın əməkdar artisti Sevda Bəybalayevaya məxsusdur. Rolları Dağıstanın əməkdar artisti Mahir Məlikov, Can Polad Əliyev, Dinşah Əbdülqafarov, Təhminə Ömərova, Diləfruz Şıxməmmədova, Kəmalə Rızayeva və başqaları ifa ediblər. Qastrol səfəri haqqında teatrın direktoru Firdovs Əskərov təəssüratlarını belə bölüşdü. Çox minnətdarım Azərbaycan xalqına. Çox şadam ki, biz bugün burada, bugün, dünən, üçrə gün Azərbaycan torpağında, vətən torpağında çıxış eləmişik. İstəyirəm, hər zaman biz gəlik buralara, siz gəlin bizi tərəflərə, biz şad olayıq, görək. İstəyirəm, Azərbaycan xalqı, Dağıstan xalqı dostluq olsun arasında. Renesans bu həftə olan buraxılışını da başa vurdu. Unutmayın, biz mədəniyyətin izindəyik. Siz də bizi izləməyə davam edin. Növbəti həftənin də mədəni gündəmini bizdən xəbər alın. Xoş həftə sonu keçirməniz diləyi ilə. Görüşənə dək.